Əziz hərbiçilər, mən sizi və bütün Azərbaycan xalqını Zəfər günü münasibəti ilə təbrik edirəm. İlk növbədə xahiş edirəm ki, vətən uğrunda həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əyləşin. 2 il bundan əvvəl alınmaz qala sayılan Şuşanı erməni işğalından azad edən Azərbaycan Silahlı Qüvvələri şanlı tarix yazdı. Bu şanlı tarix bizimlə əbədi olacaq. Azərbaycan xalqı, gələcək nəsillər bu şanlı qələbə ilə haqlı olaraq fəxr edəcəklər. Şuşa həqiqətən alınmaz qala sayılırdı. Və Şuşanı yüngül silahlarla təchiz edilmiş qəhrəman hərbiçilərimiz azad edəndə onlar ölümə gedirdilər. Ölümə gedirdilər vətən uğrunda, torpaq uğrunda və hər birimiz yaxşı anlayırdıq ki, Şuşasız bizim tam qələbəmiz mümkün olmayacaq. Müharibə dövründə çox sayılı müsahibələrdə müharibənin gedişatı ilə bağlı bəzi məqamları mən açıqlayırdım. Təbii ki, hər şey deyə bilmirdim. Xüsusilə gələcək planlar haqqında bir çox şeyləri deyə bilmirdim. Cəmi bir dəfə verilən suala cavab olaraq demişdim ki, Şuşasız bizim qələbəmiz yarımçı olacaq. Və əminəm ki, Azərbaycan xalqı yaxşı anladı ki, bizim son məqsədimiz, müharibənin son məqsədi Şuşanı işğaldan azad etməkdir. Təkcə ona görə yox ki, Şuşa Qarabağın tacıdır. Ona görə yox ki, Şuşanın strateji yerləşməsi faktiki olaraq onun azad olunmasından sonra müharibənin taleyini həll edirdi. O cümlədən ona görə ki, Şuşa Azərbaycan xalqının ürəyidir, canıdır. Hər bir Azərbaycanlı üçün müqəddəs yerdir. Və hər dəfə Şuşada olarkən, mən son 2 il ərzində 10 dəfədən çox Şuşada olmuşam. Hər dəfə zəfər yolu ilə Şuşaya yaxınlaşarkən, mən və əminəm ki, hər bir insan bir daha hərbiçilərimizin qəhrəmanlığını, fədakarlığını, peşəkarlığını görür. Çünki indi zəfər yolu adlandırdığımız bir yol cəmi 2 ilə yaxındır ki, çəkilibdir. Dağlardan, meşələrdən, dərələrdən, cığırlardan qəhrəman övladlarımız uzun məsafə qət edərək, bu məsafəni qət edərək, qanlı döyüşlərdə düşməni məğlub edərək Şuşaya yaxınlaşıb və ondan sonra sıldırım qayalara dırmaşaraq, yüngül silahlarla küçə döyüşlərində, şəhər döyüşlərində, əlbəyhə döyüşlərdə düşməni məğlub edib, torpağımızdan qovub, üç rəngli bayrağımızı Şuşada qaldırıb. Cəmi 2 il keçib bu tarixi gündən. Və 2 il ərzində bir çox hadisələr baş verib. İllər keçdikcə hərbçilərimizin qəhrəmanlığı daha bariz şəkildə hər kəs üçün aydın olacaq. Şuşaya gedən yol 27 sentyabr tarixində başlamışdır. Müharibənin ilk günündən son gününə qədər Azərbaycan Silahlı Qüvvələri yalnız irəli gedirdi. 44 gün ərzində bir gündə geri addım atmamışdı. Halbuki biz dünya hərb tarixindən bilirik ki, belə çətin müharibələrdə, xüsusilə bizim üçün əlverişsiz relyef şəraitində gedən müharibələrdə manevrlər də olur, geriyə addımlar da olur və gözlənilməz hadisələr də olur. Ancaq bizi qələbəyə aparan güclü iradə idi, vətən sevgisi idi, hərbçilərimizin peşəkarlığı idi.
27 sentyabr günündə birinci 6 kənd azad olunanda Azərbaycan xalqı da inandı ki, biz istədiyimizə nail olacağıq, tarixi missiyamızı yerinə yetirəcəyik. Və 44 gün ərzində yalnız irəli gedirdik. Şuşaya qədər bir çox şəhər və kəndlərimiz, o cümlədən Cəbrayıl, Hadrut, Füzuli, Zəngilan, Qubadlı, Suqovuşan, 300-ə yaxın kənd, Laçının və Kəlbəcərin bir hissəsi döyüş meydanında azad edilmişdir. Şuşanın azad edilməsi Ermənistan ordusunun belini qırdı. Faktiki olaraq müharibənin ilk günlərindən Ermənistan təşviş içində idi. Bəzi hallarda panikaya qapılırdı, isterikaya qapılırdı. Məhz buna görə də Ermənistan ordusunda 10 mindən çox fərari olmuşdur. Onların özlərinin etirafıdır. Azərbaycan ordusunda bir dənə də olsun fərari olmamışdır. Bu, xalqımızın yüksək mənəvi keyfiyyətlərindən xəbər verir. Hərbçilərimiz ölümə gedirdi. Öldü var, döndü yoxdur şuarı ilə döyüşlərə gedirdi. Bir dənə də olsun fərari olmamışdı. Xalqımızın qəhrəmanlığıdır. Və onu göstərir ki, elə gözəl gənc nəsil yetişdi ki, onların bir çoxları Qarabağı, Zəngəzoru heç vaxt görməmişdilər. Televiziyalarda, fotoşəkillərdə, valideynlərin, böyüklərin söhbətlərində bu müqəddəs torpağa yaxınlaşırdılar. Ancaq onlar gəldilər və xalqımızın tarixi missiyasını şərəflə yerinə yetirdilər. Qələbəyə gedən yol keşməkeşli və çətin idi. Birinci Qarabağ müharibəsindəki məğlubiyyət xalqımızı mənəvi cəhətdən sarsıtmışdı. O məğlubiyyətin də səbəbləri bəllidir. O vaxt antimilli ünsürlər hakimiyyəti zəbt etmişdir. Hakimiyyət uğrunda mübarizə aparmışdır. Şuşa kimi alınmaz qalanı faktiki olaraq Ermənistana, ermənilərə təslim etmişdir hakimiyyətə gəlmək üçün. Və belə də oldu. Şuşa və Laçın işğala məruz qalandan sonra, bir aydan sonra AXC Müsavat cütlüyü hakimiyyətə gəldi. Və bu faciə üzərində, bu tökülən qan üzərində, milli rəzalət üzərində onlar hakimiyyətə gəldilər və hakimiyyətə qaldıqları bir il ərzində ölkəmizi bərbad vəziyyətə qoydular. Vətəndaş müharibəsinə start verdilər. Öz əskərlərini əsir götürdülər. Torpaqlar əldən gedirdi. Onlar isə talançılıq, soyğunçuluqla məşğul olurdu. Hakimiyyəti möhkəmləndirmək üçün bütün səylərini səfərbər etmişlər. Yəni, birinci Qarabağ müharibəsində məğlubiyyət labüd idi. Çünki antimilli hakimiyyət müharibədə qələbə qazana bilməz. Və işğal dövründə Ermənistanın rəsmi təbliğatı, onların havadarlarının media resursları bir fikri bütün dünyaya, eyni zamanda Azərbaycan xalqına bildirməyə çalışırdı ki, heç vaxt müharibə yolu ilə Azərbaycan öz ərazi bütövlüyünü bərpa edə bilməz. Beynəlxalq qurumların nümayəndələrinin, bu məsələlərlə məşğul olan ölkələrin, vəzifəli şəxslərin çıxışlarına baxmağa kifayətdir. Neçə dəfə onlar demişdilər ki, bu münaqişənin hərbi həlli yoxdur. Yəni, bizi inandırmağa çalışırlar. Bir. İkincisi, bizi məsələni hərbi yolla həll etməkdən çəkindirməyə çalışırdılar. Biz də təbii ki, çalışırdıq ki, bu məsələ sülh yolu ilə həll olunsun. Ancaq həll olunsun. Amma biz görürdük ki, sadəcə olaraq danışıqlar taktikası məsələnin dondurulmasını aparır. Və əlbəttə ki, bununla heç vaxt razı ola bilməzdik. Nəhayət,
Azərbaycan xalqı bir yumruq kimi birləşərək tarixi missiyasını yerinə yetirdi. Müharibəyə gedən yol bir çox istiqamətlərdən keçmişdir. İlk növbədə biz özümüz, öz ordumuzu lazımi silahlar və texnika ilə təchiz etməliydik. Bunun üçün də güclü iqtisadiyyat olmalıydı. Azərbaycan müstəqilliyi əldə edəndə bizim maliyyə, iqtisadi vəziyyətimiz çox ağır idi. Ona görə güclü iqtisadiyyatın yaradılması, müharibədə qələbənin qazanılması işində önəmli amil kimi nəzərə alınırdı və biz bunu etdik. Bizim iqtisadiyyatımız gücləndi, biz öz hesabımıza yaşayırıq, heç kimin yardımına ehtiyacımız yoxdur, heç kimdən asılı deyilik, özümüz imkan daxilində öz həyatımızı qururuq və yaxşı da qururuq. İndi dünyada gedən müxtəlif yerlərdə iqtisadi proseslər, çətinliklər, böhranlar onu göstərir ki, Azərbaycan iqtisadiyyatı dayanıqlı iqtisadiyyatdır. Və belə ağır müharibədən çıxmış ölkə 2 il ərzində azad edilmiş torpaqlarda geniş miqyaslı quruculuq işləri aparır. Bütün bu işlərin də maliyyə mənbəyi Azərbaycan büdcəsidir. Heç bir ölkədən, heç bir təşkilatdan, heç bir donordan 1 manat belə biz yardım almamışıq bu 2 il ərzində. Əlbəttə, əgər kimsə yardım etmək istəsə, biz etiraz eləmərik. Ancaq heç kim bizə yardım eləmir və eləməyəcək. Və güclü iqtisadiyyat ordu quruculuğunda əsas amillərdən biridir. Biz bunu etdik, yaratdıq və iqtisadi asılılığı tamamilə aradan qaldırdıq. Əgər biz kimdənsə iqtisadi cəhətdən asılı olsaydıq, biz müharibəni uğurla başa vura bilməzdik. Eyni zamanda biz Ermənistanın işğalçılıq siyasətini ifşa etməliydik. Çünki əfsuslar olsun ki, Ermənistanın nəzarətində olan beynəlxalq media resursları, satılmış siyasətçilər, onların xaricdəki xavadarları, erməni lobbisi, onlar belə bir rəy yaratmışlar ki, sanki Azərbaycan təcavüzkardır. Və Azərbaycan torpaqları işğal altına düşən zaman bizə qarşı bəzi ölkələr sanksiyalar tətbiq etmişlər. Yəni biz öz diplomatik imkanlarımızdan faktiki olaraq istifadə eləmirdik. Ona görə biz bütün dünyaya sübut etməliydik ki, biz haqlıyıq. Haqq, ədalət bizim tərəfimizdədir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Ona görə beynəlxalq müstəvidə çox fəal iş aparırdıq. Aparıcı beynəlxalq təşkilatlar, BMT, ATƏT, Avropa İttifaqı, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Şurası bizim mövqeyimizi dəstəkləyən, yəni haqq ədaləti ifadə edən qərar və qətnamələr qəbul etmişdir. Yəni bu çox önəmli beynəlxalq hüquq zəmini idi. Bununla paralel olaraq iki tərəfli formatda bir çox ölkələrlə sıx əməkdaşlıq əlaqələri yaratmışıq. Həm yerləşdiyimiz bölgədə, həm digər qitələrdə təkcə Avropa İttifaqına üzv ölkələrin 9-u Azərbaycanla strateji tərəfdaşlıq bəyannamələri imzalayıb. Bu da Avropa İttifaqına üzv ölkələrin 1/3 hissəsidir. Digər ölkələrlə. Yəni bu beynəlxalq əlaqələr və Azərbaycanın beynəlxalq nüfuzu bizə imkan verdi ki, daha çox dostlar qazanaq, eyni zamanda Qarabağ həqiqətlərini, erməni işğalı ilə bağlı olan həqiqətləri dünya birliyinə çatdıraq və çatdırdıq. Və 44 gün ərzində müharibə ilə bağlı bütövlükdə götürəndə beynəlxalq yanaşma müsbət idi. Düzdür, bəzi ermənipərəst ölkələr və Ermənistanla yaxın əlaqələrdə olan
ölkələr bizə qarşı bəzi siyasi addımlar atmağa çalışırdılar, amma onlar da heç bir səmərə vermədi. Çünki biz bu illər ərzində güclü beynəlxalq dəstək qazandıq. Biz qoşulmama hərəkatına sədr seçildik və bizim sədrliyimiz yektil qərarla təsdiqləndi və sədrliyimiz yektil qərarla bir il daha uzadıldı. Bu da dünya birliyinin əksər hissəsini birləşdirən beynəlxalq təsisatdır. 120 ölkə bu təsisata üzvdür. Biz müsəlman ölkələri ilə sıx əlaqələr qurduq və onlara izah etməyə nail olduq ki, Ermənistan təkcə bizə qarşı yox, bütün müsəlman aləminə təcavüzkar siyasət aparır. Məscidləri dağıdan müsəlman ölkələri ilə dost ola bilməz. Məscidləri dağıdana müsəlman ölkələrinin rəhbərləri qucaq aça bilməz. Bilər, onları qucaqlayıb öpə bilər. Bu riyakarlıqdır, bu satqınlıqdır. Bunun başqa adı yoxdur. Ona görə müsəlman aləmində biz Ermənistanı əsas dayaqlardan təcrid etdik. Düzdür, tam təcrid edə bilmədik. Bunun başqa səbəbləri var. Bax, dediyim riyakarlıq. Ancaq bütövlükdə Ermənistan müsəlman aləmində məscidləri dağıdan, təhqir edən ölkə kimi tanındı və bunu biz etdik. Bizim vətənpərvərlik məsələləri ilə çox fəal siyasətimiz olmuşdur və gənc nəsli vətənpərvərlik ruhunda tərbiyə etmək mənim prezident kimi siyasətimin əsas istiqamətlərindən biri idi və buna nail olduq. Gənclərimiz vətənpərvərdir, vətənə bağlıdır və 2-ci Qarabağ müharibəsi bunu göstərdi. Bir də demək istəyirəm, heç vaxt Qarabağı görməyən gənclərimiz Qarabağ uğrunda ölümə getməyə hazırdılar və ölümə gedirdilər. Və cəmiyyətdə milli birlik, milli həmrəylik ideyaları üstünlük təşkil etdi. Eyni zamanda mənim apardığım siyasət nəticəsində Azərbaycanda yaşayan bütün xalqlar daha sıx birləşdilər. Mən dəfələrlə deyirdim, bugün də deyirəm, biz böyük ailəyik və Azərbaycanda yaşayan bütün xalqlar bir böyük ailənin üzvləridir. Yaxşı günlərdə, ağır günlərdə bir yerdəyik və bu birlik dünya miqyasında unikal dəyərdir. Baxın, başqa ölkələrin timsalında biz milli, dini, etnik zəmində narazılıq, toqquşma, inamsızlıq görürük. Azərbaycanda nə görürük? Birlik, qardaşlıq, dostluq və Azərbaycanda yaşayan bütün xalqlar Qarabağ uğrunda ölümə gedirdilər. Bu bizim böyük dəyərimizdir. Biz bu dəyəri daim qoruyub saxlamalıyıq, gücləndirməliyik və 2-ci Qarabağ müharibəsi ölkəmizdə milli həmrəyliyi, milli birliyi daha da gücləndirdi. Ölkəmizi gücləndirdi. Biz bu ağır yükü çiynimizdən atdıq. Bu damğanı boynumuzdan atdıq. Biz indi başımızı dik tutub istənilən tədbirdə, istənilən formatda sözümüzü deyirik, üzümüz ağ, alnımız açıq. Biz müzəffər xalq kimi yaşayırıq. Və buna görə sizə və sizin kimi on minlərlə hərbçilərə borcluyuq və Azərbaycan xalqı bunu bilir və yaxşı qiymətləndirir. Əlbəttə, müharibədə uğur qazanmaq üçün biz çox önəmli layihələri icra etməliydik və etdik. Və bugün dünyanın və bizim bölgəmizin enerji nəqliyyat xəritələrinə baxmaq kifayətdir ki, hər kəs görsün ki, bizim təşəbbüsümüzlə icra edən layihələr nə qədər böyük fayda gətirib həm ölkəmizə, həm də bizim tərəfdaşlarımıza. Və bizim təşəbbüsümüzlə nəqliyyat və enerji layihələrində iştirak edən ölkələrin sayı onlarla ölçülür.
indiki mərhələdə daha geniş vüsət alacaq. Və bütün bu ölkələr bizim təbii dostlarımızdır, müttəfiqlərimizdir. Eyni zamanda bu layihələr bizə əlavə maliyyə imkanı yaratdı və bu maliyyə imkanlarını biz ilk növbədə hərbi potensialın gücləndirilməsinə yönəltdik. Mənim prezidentlik dövrümdə əgər dövlət büdcəsinin xərclərinə nəzər salsaq, görərik ki, birinci yerdə hərbi xərclərdir. Birinci yerdə. Halbuki ölkənin başqa ehtiyacları var. 1 milyona yaxın məcburi köçkün, onların da problemlərini biz həll edirdik. Onları da biz yeni evlərlə təmin edirdik. Sosial problem, maaşlar, pensiyalar, bunları da biz artırmalıydıq və artırırdıq. Və daha çox artırmaq istəyirdik və istəyirik. Ancaq ilk növbədə ordu, ilk növbədə qələbəyə aparan yola daha böyük maliyyə dəstək vermək. Bugün də belədir. Gələn ilin Azərbaycan dövlət büdcəsi rekord həddə çatıb. O cümlədən hərbi xərclərə ayrılacaq vəsait də rekord həddə çatıb. Sual oluna bilər, nə üçün? Müharibə arxada qaldı, 2 il keçib. Cavab çox sadədir. Ermənistanda revanşist qüvvələr baş qaldırır. Ermənistanda müharibənin nəticələri ilə barışmaq istəməyən qüvvələr, dairələr baş qaldırır. Ermənistan 10 noyabr 20-ci ilin bəyanatına tam əməl etmir. Öz silahlı qüvvələrini Qarabağdan tam çıxartmayıb. Zəngəzur dəhlizini bizə təqdim etməyib. Bizə qarşı vaxtaşırı hərbi təhribatlar törədir. Əlbəttə ki, biz hazırlıqlı olmalıyıq və biz hazırıq. Mən deyə bilərəm ki, son 2 il ərzində silahlı qüvvələrimiz daha da gücləndi. Həm struktur islahatları, həm yeni birləşmələrin yaradılması, eyni zamanda mövcud olan birləşmələrin sayının artırılması, silah-sursatla təchizat, yeni texnika ilə təchizat ən yüksək səviyyədədir. İndiki Azərbaycan ordusu 2 il bundan əvvəlki Azərbaycan ordusundan daha güclüdür. Və bunu hər kəs bilməlidir. Ermənistan və hər kəs. Ona görə qələbəyə aparan yol müxtəlif istiqamətlərdən keçmişdir. Əlbəttə ki, güclü silahlı qüvvələrin yaradılması əsas vəzifə idi və biz bunu yaratdıq. Bununla paralel olaraq ölkədə uzun illər ərzində daxili sabitlik, əminamanlıq, təhlükəsizlik əlbəttə ki, bizi gücləndirirdi. Çünki yenə də mən heç vaxt müqayisə aparmaq istəmirəm, amma indiki dünyada heç nəyi gizlətmək mümkün deyil. Hər şey göz qabağındadır. Bir çox ölkələr daxili problemlərin içində çabalayır. Bir çox ölkələrdə daxili böhran hökm sürür, qarşılıqlı inamsızlıq, ictimai asayişin pozulması, xalq iqtidar arasındakı uçurum. Bizdə nə görürük? Daxili sabitlik, milli birlik, milli həmrəylik, xalq iqtidar birliyi. Bu bizim siyasətimizin böyük nəticəsidir. Və bütün bizim addımlarımız və mənim prezident kimi 2003-cü ildən bugünə qədər bütün addımlarım Azərbaycanın gücləndirilməsinə yönəldilmişdir. Vətən müharibəsinə qədər bütün addımlarım bir amala xidmət edirdi ki, biz torpaqlarımızı azad edək, düşməni torpağımızdan qovaq və biz buna nail olduq. Mən deyirdim işğal dövründə, bir neçə dəfə deyirdim, hər birimiz azadlıq gününü, bu müqəddəs günü öz işimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırırdıq. Və yaxınlaşdırdıq, düşmənə elə sarsıdıcı zərbə endirdik ki, bugünə qədər özünə gələ bilmir. Və indi baxın, Ermənistanda gedən proseslər, indi onlar
öz hirsini, öz zəhərini artıq öz aralarında bölüşürlər. Görün bu 2 il ərzində hansı proseslər orada gedir. Və 2. Qarabağ müharibəsinin dərsləri Ermənistan tərəfindən unudulmamalıdır. Və onlar bilməlidirlər ki, odla oynamaq onlara baha başa gələcək. Əgər kimsə orada, istər iqtidar, istər müxalifət, istər hansısa xaricdən göndərilmiş, öyrədilmiş ünsür yenidən bizə qarşı hansısa bəd fikirdə olmaq fikrindədirsə, o bizim yumruğumuzu bir də görəcək. Və son 2 ilin tarixi bunu göstərdi. Hətta bu il Fərrux əməliyyatı, qisas əməliyyatı, 13-14 sentyabr Ermənistan-Azərbaycan sərhədindəki hadisələr, bunlar Ermənistan üçün dərs olmalıdır. Biz bu dərsi öyrədirik və ümid edirik ki, nəhayət onlar bunu anlayacaq və boyunlarını büküb öz daxili işlərlə məşğul olacaqlar. Bizim torpağımıza göz dikməyəcəklər. Qarabağa göz dikməyəcəklər. Qarabağ bizim torpağımızdır. Orada yerləşən Rus sülhməramlılar müvəqqəti yerləşiblər. 10 noyabr 20-ci ilin bəyanatında onların müddəti göstərilir. Və əgər kiməsə bel bağlayırlarsa, yenə də faciə ilə üzləşəcəklər. Biz sadəcə olaraq bütün beynəlxalq razılaşmalara həmişə hörmətlə yanaşırıq. Biz ədalətli insanlarıq və ədalətli ölkəyik. Əgər hansısa öhdəliyi biz öz üzərimizə götürmüşüksə, biz onu yerinə yetiririk. Və 10 noyabr 20-ci ilin bəyanatında üzərimizə götürdüyümüz bütün öhdəlikləri biz yerinə yetiririk. 2 il yerinə yetiririk. Amma Ermənistan yerinə yetirir? Yox. 2. Qarabağ müharibəsindən dərhal sonra sadəcə olaraq o qədər qorxu içində idi ki, təbii ki, o müddəaları yerinə yetirmişdir. Və bir güllə atılmadan Ağdam, Kəlbəcər və Laçın rayonlarının işğal altında olan əraziləri bizə qaytarıldı. İndi qaytarmasaydı, yenə də başlarını əzəcəkdik. Amma ondan sonra yenə vaxt uzatmağa başladı. Mən bir də demək istəyirəm, hələ tam o öhdəlik yerinə yetirilməyib. Erməni silahlı qüvvələri Qarabağda nə gəzir? Bizim səbrimiz tükənməz deyil və bir də xəbərdarlıq etmək istəyirəm. Əgər bu öhdəlik yerinə yetirilməsə, Azərbaycan lazım addımlar atacaq. Zəngəzur dəhlizi Ermənistanın öhdəliyidir. Öz üzərinə öhdəlik götürüb. Biz 2 il ərzində Laçın yolu ilə Qarabağa gedən, Ermənistandan və əks istiqamətə gedən maşınlara toxunmuruq. Biz öhdəlik götürmüşük, yerinə yetiririk. Sərbəst hərəkət. Ermənistan da öhdəlik götürüb ki, Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında yol bağlantısı olsun. 2 il keçib üstündən. Nə texniki, iqtisadi əsaslandırma var, nə hansısa hərəkət var. Nə dəmir yolu, nə avtomobil yolu. Nə vaxta qədər biz gözləməliyik? 13-14 sentyabr hadisələri elə-belə baş vermədi. Təbii ki, Ermənistan bizə qarşı növbəti hərbi təhribat törətmişdir. Amma cavabımız da çox təsirli oldu. Cavabımız bir qədər az da ola bilərdi. Əgər onlar öz üzərinə götürdükləri öhdəliklərə əməl etsəydilər. Cavabımız daha sərt ola bilərdi. Əgər biz yeni müharibə istəsəydik. Biz bunu istəmirik. Qan tökülməsini istəmirik. Sadəcə olaraq haqqımızı istəyirik. 13-14 sentyabr əməliyyatından sonra
Azərbaycan-Ermənistan sərhədi istiqamətində əsas strateji yüksəkliklərdə Azərbaycan Silahlı Qüvvələri yerləşib. Ermənistan gözəl anlamalıdır bu nə deməkdir. Və bugün həmin bu strateji yüksəkliklərdən Qarakilsə, Qafan, Görüz, İstisu şəhərlərini biz gözlərimizlə görürük. Biz Bala Göyçə gölünün sahilindəyik. Böyük Göyçə gölü də gözümüzün önündədir. Bütün bu reallıqlardır. Bu reallıqları biz yaratmışıq. Vətən müharibəsindən sonra nə üçün? İlk növbədə Ermənistanın hərbi təhribatlarına cavab olaraq, digər tərəfdən özümüzü gələcək hərbi təhribatlardan sığortalamaq üçün, çünki dediyim yüksəkliklərdən Ermənistanın əksər postları görsənir və əgər orada qüvvələrin konsentrasiyası baş verərsə, dərhal biz bunu görüb tədbir görəcəyik. Və eyni zamanda ona görə ki, Ermənistan öz beynəlxalq öhdəliklərini yerinə yetirmir. Ermənistan 2-ci Qarabağ müharibəsində məğlub olub. Ordusu darmadağın edilib. Və məğlub edilmiş ölkə özünü belə apara bilməz. Ona görə bizim bütün addımlarımız əsaslıdır. Düzdür, bəzi Ermənistanın xarici havadarları bizi nədəsə günahlandırmaq istəyirlər. Onların cavabını da mən vermişəm. Yenə də nəsə banlasalar, yenə də verəcəm. Bu məni dayandırmaz. Amma fakt odur ki, biz öz haqqımızı tələb edirik. Və Azərbaycanın haqlı olması böyük beynəlxalq aktorlar tərəfindən sual altına qoyulmur. Bir sözlə, müharibədən keçən 2 il ərzində biz öz siyasətimizi davam etdirmişik. Biz 2 il ərzində böyük quruculuq işləri görmüşük. Qarabağı və Şərqi Zəngəzuru faktiki olaraq yenidən qururuq və quracağıq. Və eyni zamanda ordumuzu gücləndiririk və gücləndirəcəyik. Və Ermənistan bilməlidir ki, bizi indiki çərçivələrdə saxlayan hansısa Ermənistan havadarının bəyanatı deyil. Bizim öz siyasətimizdir. Biz heç kimdən qorxmuruq, heç kimdən çəkinmirik. Əgər kimdənsə biz qorxsaydıq, biz heç vaxt 2-ci Qarabağ müharibəsinə start verməzdik. Biz ölümə gedirdik. Hər birimiz. Öldü var, döndü yoxdur. Ya azadlıq, ya ölüm. İndi də ölümə getməyə hazırıq, öz haqlarımızı tələb edərək. Çünki müharibə 2 il bundan əvvəl başa çatsa da, hələ də narahat edici məqamlar var. Və erməni xalqına müraciət edib sözümü demək istəyirəm. Onlar bu 30 ilin işğalının acılarını indi görürlər. İşğal nədir? İtki nədir? İndi görürlər. Biz sadəcə olaraq onlara cavab vermişik. Biz öz torpağımızda vuruşmuşuq. İşğalçını torpaqlarımızdan qovmuşuq. Və onlar bunu anlamalıdırlar. Və xaricdə oturan və bu bölgəyə bir oyun meydançası kimi baxmaq istəyən dairələrin qurbanına ikinci dəfə çevrilməsinlər. Biz əsas söz sahibiyik burada. Biz əsas güc sahibiyik burada. Bizim ordumuz qəhrəmanlıq, peşəkarlıq, fədakarlıq göstərib. Lazım olarsa bir də göstərərik. İstədiyimizə nail olarıq. Bunu hər kəs bilir. Və bizim sərhədimizdə Ermənistana dəstək olaraq hərbi təlim keçirənlər də bilsinlər. Bizi heç kim qorxuda bilməz. Və Ermənistan yaxşı qonşuluq
siyasəti aparmaq istəyirsə, 1. 10 noyabr 20-ci ilin bəyanatının bütün müddəalarını yerinə yetirməlidir. Azərbaycanla sülh danışıqları üzərində aparılan danışıqlarda səmimi olmalıdır. Süni şəkildə vaxt uzatmamalıdır. Hansısa möcüzəni gözləməməlidir ki, kimsə gələcək bunların yerinə vuruşacaq. Heç kim gəlib onların yerinə vuruşmayacaq. Gəlib vuruşsa da yenə də Azərbaycan ordusunu görəcək. Və biz sülh istəyirik. Biz müharibə istəmirik. Sülh, amma ədalətli sülh. Və irəli sürdüyümüz şərtlər ədalətlidir, beynəlxalq hüquqa əsaslanır və bu şərtlər əsasında sülh müqaviləsi imzalanmalıdır. Əgər Ermənistan xoş niyyət göstərsə, bu imzalanacaq. Göstərməsə, imzalanmayacaq. Ondan sonra nə olacaq? Onu həyat göstərər. Bütün bu dediyim sözlərin bir mənbəyi var. Həm bizim güclü iradəmiz, həm də vətən müharibəsindəki qələbəmiz. Bu qələbə bizə imkan verir ki, bu sözləri biz deyək. Hamının üzünə, bizə xor baxanların gözünə bu qələbə, bu zəfər bizə bu imkanı verdi. Bütün xalqımıza inan verdi, ruh verdi. Biz təkcə ərazi bütövlüyümüzü yox, biz milli qürurumuzu bərpa etdik. Buna görə, əziz hərbiçilər, sizə borcluyuq. Sizin kimi 10 minlərlə əskər zabitə borcluyuq. Və Azərbaycan xalqı bunu yaxşı bilir. Mən də Ali Baş Komandanı kimi sizinlə fəxr edirəm. Yaşasın Ali Baş Komandan. Yaşasın Qarabağ, yaşasın Azərbaycan.
Sağ ol. Sağ ol. Komandan ben şöyle değmindi. Sağ ol. Sağ ol. Sağ ol. Apenas kero. Sağ ol. Var muhtarım. Sağ ol. Sağ ol. Altı küçük ol. Sağ ol. Var ben oğlum. Sağ ol. Ali. Sağ ol. Sağ ol. Şurası mı? Bak yerden arabayı. Sağ ol. Kaptan kaptan. Sağ ol. Başınızdan razı oldu. Sağ ol. Kaç Müslüman Mehmet'im. Sağ ol. Başlı Mehmet'im. Sağ ol. Seninle. Kaçı sen seninle. Sağ ol. Başlı Mehmet'im hadi. Sağ ol. Ya da o Kenan Köyü'dür. Oldu. Kenan Köyü'ye başlayalım. Sağ ol. Kenan Davutçı. Kenan Mağaz Zeynal'ım. Sağ ol. Hakan İdergah. Harikasın. Hakan Kapırba mı? Başlı Mehmet. Hakan Ete İbrahim'im. Sağ ol. Varsın bileyim. Sağ ol. Varsın benim. Sağ ol. Hoş geldin o. Sağ ol. Hakan Ete Demin ol. Sağ ol. Şu savaş Hasan'ım. Sağ ol. Kaptan Aliyev. Sağ ol. Başkan verir. Bizim Mehmet'i. Sağ ol. Sultan'a. Bizim Hasan'ım. Sağ ol. Nari Ali. Sağ ol. Sağ ol Selim. Başıyla cevaplı. Başıyla cevaplı. Başkanı. Güzel bakın. Mustafa Bileyim. Zafer günü münasebetiyle tebrik ederim. Qarabağ!